Salam, bugünkü dersimiz abiturientler ve yeni başlayan müəllimler için prestij testinin izahıdır. Birinci testimize başlayırıq, bizden düzgün cevap istəyir. Deməli, birinci testimize baxırıq A variantına. Person sözünün cəmi iki yolla cəmlənir. Həm persons olur, həm də people olur. Person sözü, yəni çox dərsliklərdə çox rast gəlib bizə. Məsələn, 6-cı sinifin dim qiymətləndirmə tapşırıqlarının içində 6-cı sinifin var orada person sözü, həm də kitabında da var, 5-ci sinifdə də var. Həmçinin yəni bu söz var, yəni vaxt məsəl üçün əvvəllər deyirlər ki, yox, elə olmaz, people ilə cəmlənir, amma indi yəni çox yer bunu sübut elədi ki, yəni belə var. Ancaq person sözünün people sözündən fərqi nədir? Fərqi odur ki, person sözü az adam üçün nəzərdə tutulur, amma persons olarkən az adamlar nəzərdə tutulur və tanıdığın adamlar nəzərdə tutulur. Amma people olanda isə biz tanımadığımız, əsasən tanımadığımız və çox insanlar olarkən kütlə şəklində ona görə də orada istifadə edirik. İndi A variantında these persons are protesting against the president. Nə deməkdir? Yəni protesto eləyirlər, yəni burada. Deməli adam çoxdur və buna görə də persons yox. Burada people olmalıydı. Persons sözü abituriyentlərdə səhv götürülür. Onu da nəzərinizə çatdırım, amma buna baxmayaraq dərsliklərin içində bu söz var. Muslims kill sheep in a religious celebration. Sheep burada cəmdə verilibdir. Yəni müsəlmanlar dini mərasimlərdə qoyun kəsilir, qoyunları öldürürlər. Some policemen came to arrest him. Some-dan sonra cəm isim işlənir. Əgər cümlənin xəbərindən sonra gəlirsə, some-dan tək isim işlənə bilər. Və bu da köhnə TQDK kitabında öz əksini tapıb və müasir kitablarda öz əksini tapıb ki, some-dan sonra tək isim işlənir. Yəni cümlədə xəbərdən sonra. C variantı policeman olmalıydı. Ona görə də burada cəmd olmalıydı. I am ill, my feet hurts. Hurts yox, hurt olmalıydı. Çünki ayaqları deyir, foot olsaydı, hə, demək olardı. Amma burada artıq xəbəri cəmdə vermək olmaz. Ona görə D variantı səhvdir. The woman over there wants to meet the manager olmalıydı. Axı, woman sözü burada təkdədir. Wants to meet olmalıydı. Çünki woman sözü təkdədir. Xəbərdə onunla uzlaşmalıdır. Ona görə də G variantı səhvdir. Cavab B variantı. B variantı doğru cavabdır bizdə. Ona görə də keçək ikinci testimizə. Choose a sentence with the right plural. Düzgün deməli cəmlə olan cümlələri seçin. Look, the police are coming. Düzdür, polis sözü xəbər cəmdə tələb eləyir. It is difficult to change some religious beliefs. Belief sözünün, burada belief fiil kimi verilib. Belief olur, belief yazılır. Oradakı, görürsünüz, F-dən əvvəl E, ingilis dilindəki E hərfidir. Yəni, orada biz F-dən əvvəl sait gələrsə, biz onu S-lə cəmləyirik. Y-dən əvvəl sait gəlirsə, biz onu S-lə cəmləyirik. Bu şəkildə, yəni biz orada beliefs olmalıydı. 2-də. 3-də isə information sözünün cəmliklərinə görə səhvdir. 4-də my children hate eating pasta. Pasta sözü sayılmır, makaron deməkdir. Yəni, ya da spagetti, ya da pasta deyirlər bəzən. Və 4 doğru cavabdır. Deməli, 1 ilə 4 doğrudur. Cavab D variantı. İndi baxaq 3-cü testimizə. Deməli, mən digər əvvəlki videomuzda demişdim ki, əgər bir isim S ilə cəmlənirsə, o isim, deməli, yəlik halı təkində, apostrof S, cəmində isə bir dənə apostrofla düzəlir. Burada da onun kimi, children sözü kökündən dəyişərək cəmlənən isim olduğu üçün biz bunu heç vaxt bir dənə apostrofla yaza bilməliyik. Yalnız o isimlərə aid ki, o S ilə cəmlənsin. Əgər, məsələn, children sözü sonu S ilə bitən,
bitərək cəmlənən söz olsaydı, biz ona apostrofla bağışlayın, cəmini bir dənə apostrofla, təkini isə apostrofla düzəltməliydi. Ona görə də variantı səhvdir, çünki children sözünün yerlik hal apostrofla düzəlir. The car's lights are broken. The lights of the car olmalıdır. The lights of the car are broken olmalıdır. Scream is the name of the film. Burada heç nə səhv deyil. Yəni, burada əslində cansızların yerlik halı kimi götürülür. Bəli, C variantını saxlayırıq. D variantında Lucy and Ricky's dressing room olmalıydı. Lucy'ya qoyulmamalıydı apostrofes. Çünki room sözü təkdədir. Room sözü cəm olsaydı, bəli, ikisinin də ayrı-ayrı otaqları olardı. Əgər bir əşya ikisini də aiddirsə, o zaman əşya yəni apostrofes sonuna istifadə olunur. Yox, hərəsinə ayrı-ayrı aiddirsə, o zaman hər ikisini apostrofes qoyulur və yanlarındakı isim cəm olur. Əgər sayılandırsa, sayılmayandırsa, bəli, sayıla bilməyən ismi tək ola bilər. Məsəl üçün, hey, saç sözü. O cür, yəni tək yazıla bilər. Məsəl üçün, burada Rumun yerinə hey olsaydı, o doğru olardı. She has gone to Paris for a week. Burada artıq has gone-dı, yerlik hal deyil. Ona görə də cavabımız C variantıdır, üçüncü testdə. Bax, dördüncü testdə. Coffee keeps me awake at night. İndi burada bilirik ki, coffee sayılmır və ona görə də onun xəbəri tək olmalıdır. The Times is an excellent paper. Times qəzet adıdır. An excellent paper də əla bir qəzetdir deməkdir. B variantı doğrudur. Bizdən düzgün cavab istəyir. Do you eat a cheese before or after your meal? Burada cheese sözü abiturient testlərində, abiturient qaydalarında sayılmır. Ancaq sayılmır. Ancaq yuxarı level testlərdə əgər onun növündən danışılırsa, o cəmlənə bilir. Yəni, mümkündür cəmlənmək. Və bu zaman a kind of cheese bərabərdir. Məsəl üçün, two kinds of cheese bərabərdir. Cheese istəyə bilirik, yəni. Amma a cheese yoxdur. A cheese yoxdur. Çünki a cheese artıq, yəni, sayılan isim kimi götürülür. Amma cheese istəyərkən biz onu artıq növündən söhbət edirik sadəcə. Two proportions of cheese və yaxud two kinds of cheese və s. deməkdir orada. Let me give you some advice. Advice sözü sayılmır və samdan sonra sayıla bilməyən isim və cəm isim işlənir. Advice sözündə cəmliyiflər sayılmır deyə bu da səhvdir. I have no money. I need a book. I need a book yox. I need work olardı və yaxud heç o da düzgün gəlmir. I need a job olardı bəlkə. Yəni, ona görə də E variantı da səhvdir. Düzgün cavabımız bizim burada B variantıdır. Times isə qəzet adıdır. İndi baxaq 5-ci testimizdə. 5-ci testimizdə, deməli, bizdən düzgün variant istəyirlər. Match ləqiş doğrudur. Ləqiş sözü yük deməkdir, sayılmır. Spectacles eynəkdir. Eynək, a new pair of spectacles deyə bilərik. Məsəl üçün, oradakı e artıqlı pair sözünə aiddir, spectacles sözünə aid deyil. Ona görə də bu variantımız da doğrudur. A new pair, pair sözünə aiddir e artıqlı. A few mouse deyə bilmərik. A few-dan sonra cəm isim gəlir. Mən bu barədə video yükləmişəm, kanalda tapa bilərsiniz. Quantifiers mövzusudur. A few-dan sonra cəm isim gəlir və mice olmalıydı. Mouse yox. Ona görə 3 səhvdir. 4-də baxırıq. Little free time. Little-dan sonra sayılmayan isim işlənir. Kəmət bildirən söz kimi. Yəni, bu nə deməkdir? Not enough free time deməkdir. Little free time. Many time deyə bilmərik. Dəfə mənasında olsaydı, many-dən sonra cəm isim gəlir. Many times olmalıydı. Vaxt mənasında da much time olmalıydı. Ona görə də 3, 4, 5 səhvdir. 1, 2 doğru cavabdır. Baxaq indi burada 6-ya. Only a little tickets were sold for the concert. İndi burada only a little. Only a little kəmiyyət bildirən söz kimi özündən sonra sayıla bilməyən isim gətirir. Yəni, kəmiyyət bildirən söz kimi. Ancaq only həm də nəzərə alsaq ki, sözdə zərfdir. Yəni, sözdə zərfdir ona görə deyirəm ki, əsıl onun mənası particle-dir, yəni ədatdır. Only Dən sonra little sifət kimi də gələ bilər. Məsələn, only little boys can attend. Only a little boy can attend. Bu şəkildə, yəni, balaca mənasında little-dan işlənə bilər.
Amma kəmiyyət bildirən söz kimi only little-dan sonra sayıla bilməyən isim gəlir. Only a few-dan sonra sayıla bilən cəm isim gəlir. Only some-dan sonra isə, çünki a little-dan a few some-ın sinonimidir, not much-ın sinonimidir. Ona görə də bunlardan sonra həm sayıla bilən, not much-ın not many-nin sinonimidir. Bunlardan sonra, yəni only some-dan sonra həm sayıla bilən cəm isim gəlir, həm sayılmayan isim gəlir only some olanda. Ancaq onun alternativi olan only a little ilə sayıla bilməyən isim, only a few ilə sayılan cəm isim işlənir. Bu baxımdan bir səhvdir. There was only a little time to talk to my parents on the phone. Bu düzdür, o qədər çox az vaxtımız var. Bu nə, only a little nə deməkdir? Only a little, little-a bərabərdir. Və little isə not enough-a bərabərdir. Ona görə də biz burada doğrudur bu cavab, heç bir səhv yoxdur. He is such a good man that he has very few enemies. Burada very few deyə bilməriyik. Very-nin istifadə qaydasını yenə deyirəm. Videoda qeyd eləmişəm. Amma yenə də burada qeyd edeyim. Very-dən sonra artikılsızlar gəlir. Məsəl üçün, very few, very little, very many, very much. Very many ilə very few-dan sonra istifadə olunur cəm isim. Very little-dan, very much-dan sonra istifadə olunur. Deməli, sayıla bilməyən isim. Sayıla bilməyən isim. Bu baxımdan biz burada deməli idik ki, very few enemies, yəni burada very few olmaz, very a lot of olmaz, very a little olmaz. Eyni olanlar olmur. A few animals can survive in the desert. Burada düzdür, animals sözü cəmdədir. A few-dan sonra da cəm isim gəlir. 4 doğrudur. 5-ə baxırıq. The professor spends a few time. A few time deyə bilməliyik. Çünki a few cəm isimdən işlənir. A little time desəkdi, doğru çıxardı və 5 də səhvdir ona görə. Time sözü orada zaman mənasında da a little olmalı idi. Bizim burada düzgün cavabımız deməli 2-dir. Bir də 4-dür. 2 ilə time to talk my parents on phone. 2 ilə 4 doğru cavabdır. 2 ilə 4 də A variantıdır. 2 ilə 4, bəli, A variantıdır. 7-yə baxırıq. Such a wonderful kitchen. Sajdan sonra article, sifət, tək isim gələ bilər. Sajdan sonra sifət, cəm isim gələ bilər. Sajdan sonra a lot of gələ bilər. Sonra isim cəm də işlənə bilər. Yəni, sayılmayan də işlənə bilər. Amma sajdan sonra much, few, many, little, kəmiyyət bildirən söz kimi istifadə oluna bilməz. Amma sajdan sonra little, sifət kimi işlənə bilər. Məsəl üçün, such a little girl, such little girls. Bu şəkildə. Amma ondan sonra mütləq sayıla bilən isim gəlməlidir. Ya tək olsa artikl-dan olmalıdır, such a little girl. Cəm olsa artikl-sız olacaq, such a little girls. Amma sayıla bilməyən ismin böyüyü, balacası olmadığına görə biz ona little verə bilmirik. Orada deməli kəmiyyət bildirən sözdür. Sajdan sonra o zaman da biz onu istifadə edə bilmirik. Ona görə də 2-də yenə sajdan sonra maç gəlmədiyi üçün yalnız a lot of işləndiyinə görə 2 səhvdir. So few doctors doğrudur, çünki so-dan sonra so few cəm isim, so many cəm isim, so much sayıla bilməyən isim, so little sayıla bilməyən isim. So-dan sonra sifət isim gələ bilməz. So-dan sonra sifət isim o zaman gələr ki, so, sifət, article, tək isim. To, sifət, article, tək isim bu qaydada gəlir. So beautiful girl, too beautiful girl və s. 3 doğrudur, so few doctors. Such a lovely trousers deyə bilməliyik, çünki trousers sözü həmişə cəmdədir, ona artikl verə bilməliyik biz, ona görə də 4 səhvdir. Əslində, trousers sözü cəmdə olan sayıla bilməyən isimdir. Çünki trousers sözünü biz 3, 4, 5 trousers deyə bilmirik. Onlar müəyyən miqdar sayılarından işlənə bilmirlər. İsmin sayılır olmanı isə müəyyən miqdar sayıla işlənərkən bilirik ki, bunlar müəyyən miqdar sayıla işlənir, deməli sayılandır. Trousers sözü müəyyən miqdar sayıları ilə işləmir deyə biz ona sayıla bilməyən cəm isimlər deyirik. Amma bütün testlərində bunlara təbii ki, toxunulmur. Əsas müəllimlərə lazımdır. So much money doğrudur, 5 doğrudur. Bir də such a wonderful kitchen, 1 ilə 5 doğru cavabdır. Bir də so few doctors. 1, 3, 5 doğru cavabdır. 1, 3, 5 isə D variantıdır. 8-ə baxırıq. Sayıla bilməyən isim soruşur. Deməli, money, scenery, tip, journey. Bizdən sayıla bilməyən tips deyə bilirik. Wine,
şərab, bottle, butulka, furniture, mebel, hair, saç, happiness, xoşbəxtlik, evidence, sübut, air, hava, knowledge, bilik. Politician, deməli, siyasətçi, candle, charm, petrol, petrol, soap, sabun, tree, ağaç, homework, ev tapşırığı, assistance, kömək, blood, gun. Deməli, bir də A variantında tip, B variantında bottle, C variantı doğru cavabımızdır. D variantında candle pozur. E variantında isə tree pozur. Ona görə də düzgün cavabımız bizim C variantıdır 8-də. 9-a baxırıq indi. Danger, failure, injustice, mud. Soap, sabun, castle. Qəsr, station, stadion, stansiya, respect, hörmət, gate, darvaza, employment, iş, star, ulduz, honesty, düzlük, gossip, qeybət, effect, təsir, picture, şəkil, road, yol, dust, toz, harm, zərər, city, şəhər, pollution, çirklənmə deməkdir. Deməli, gəlin indi buradan sayılmayanları seçək. B variantında gördüyünüz kimi station var, sayılır. C variantında gate var, star var. D variantında picture, road var. Y variantında city var. Deməli, düzgün cavabımız bizim A variantıdır. A variantı doğru cavabdır. Ona baxırıq indi. Onda səhvlərlə düzü necə çıxardırıq? Baxaq. Gus sözü səhvdir. Çünki gis olmalıdır qaz sözünün cəmi. Kökündən dəyişərək cəmlənən isimdir. Lady sözünə də fikir veririk. Bunun yazılışı necədir? Lady. Y-dən sonra samit gəlirsə, biz o Y-ə atırıq cəmləyərkən. I hərfi əlavə edirik və ES əlavə edirik. Ladies olmalıydı bu. Belə Y ilə yox. Ladies. Bu şəkildə. Ona görə 5 ilə 2 səhvdir. 5-li və 2-li cavabları çıxırıq. Deməli, əvvəl 2-ləri çıxırıq. B səhvdir. C 2 var. D 2 var. Sonra 5-lini çıxırıq. Y-də də 5 var. Ona görə də cavab A variantıdır. 1, 3, 4. 11-ə baxırıq. Choose a correct sentence in the positive case, yəni ki, halda olan düzgün cümləni istəyir. Where have I seen that girl's face before? That özündən sonra tək isim tələb edir. İşarə vəzli, işarə təyin edicisidir. Ondan sonra gəlməlidir tək isim. Girl apostrofesi olmalıydı. Çünki that-dən sonra tək isim gəlir. Girls sözü cəmdə apostrofunun olmaz zətdən sonra. Those olsaydı, this olsaydı, bəli düz olardı. Ona görə də A variantı səhvdir. The receipt you want was in last Sunday's paper. Sundays, tomorrow's, today's. Bunlar namısı apostrofesindən olur və bu düzdür B variantı. Peaches and makes flats are large olardı. Çünki hər ikisində apostrofes var. Ya da peter də olmamalıydı. Bu olmasa doğru olardı və yaxud flats are olsaydı doğru olardı. Əgər bir əşya, ikisini ayrı-ayrılıqda aiddirsə də əşya cəmdə olmalıdır sayılırsa. The commanders in chief qualifications have been questioned recently. Deməli, sözönlü mürəkkəb isimləri cəmləyərkən biz əsas komponenti cəmləyirik. Yəli kalı isə sona qoşulur. Təkində də, cəmində də apostrofes olur. Dediyim kimi, əgər bir isim sona s qoyulmaqla cəmlənmirsə, o ismin yəli kalı təkdə də, cəmdə də apostrofes olur. Əgər sona s qoymaqla cəmlənmirsə, əgər cəmlənirsə təkində apostrofes, cəmində isə bir apostrof olur. Gördüyünüz kimi bu sözönü ilə olan mürəkkəb isimlərdə əsas komponent, yəni əsas komponent də birinci tərəfdə olur bunlarda. Birinci tərəfə s yazılır deyə, qoşulur deyə, sonda s olmur deyə. Biz o ismi, o isimlərin yəri kalını təkdə də cəmdə də apostrofes istifadə edirik. İndi bu sona qoşulmalıydı. Chief sözünə, chief apostrofes olmalıydı. Biz cəmi commander sözünə istifadə edə bilərik. Yəri kalı isə sonda istifadə edəcəyik. Ona görə də səhvdir. You can buy it at the chemist. Absolute genitive case deməkdir bu. Yəni, yer bildirən yəli kal, yəni yeri bildirir. House sözü, ondan sonra shop sözü, sonra deyək ki, office sözünün ixtisarı ilə yaranır bu yəli kallar. Və bunlar heç vaxt cəmlənməzlər.
Və insan adı deyilsə, Z-siz də işlənməzlər. Ona görə də Y variantı səhvdir. Bizim doğru cavabımız B variantıdır 11-ci testdə. İndi keçək 12-ci testdə. 12-ci testdə keçək. 12-ci testdə bizdən mürəkkəb isim soruşur. Mürəkkəb isim. Choose the line of compound nouns. Mürəkkəb isim olan cərgəni seçin. Motorcycle, boyfriend, passerby, chairman. Burada hamısı mürəkkəbdir. İndi keçək B variantına. Bedroom mürəkkəbdir. Night gecə sadədir. Education düzəltmədir. Sonra pillow sadədir. Dedə. Y variantına discover, co-location, area. Bunlar da hamısı düzəltmə və sadə isimdir. Ona görə də bizim düzgün cavabımız 12-də A variantıdır. Baxaq 13-ə. Nightmare. Kabus. Wood. Odun və yaxud meşə, music, boyadom. Gördünüz ki, music, wood, boyadom düzəltmədir. Music sadədir, wood sadədir. Bir dənə nightmare sözü mürəkkəbdir. Keçək B variantına, perfume sadə, butterfly, mürəkkəb, notebook, mürəkkəb, kommunizm düzəltmə. Seashell mürəkkəb, eggplant mürəkkəb, merry-go-round mürəkkəb, fireman mürəkkəb. Ona görə C variantı doğru cavabdır. Hardship, çətinlik düzəltmə. Leader, to lead, leader düzəltmə, earring düzəltmə, news sadə, peace, sülh sadə, actress düzəltmə, wallpaper mürəkkəb, happiness düzəltmə. Deməli, düzgün cavabımız bizim burada C variantıdır. Choose a correct variant. I'd like to go on a long travel by train. Travel sözü sayılmır, ona görə də biz burada E artikli işlətməyəcəyik. In order to prove he is innocent, he must find some evidences. Evidence sözü sayılmır. Ona görə də iki səhvdir. Economics deals with the principles of production. Bu doğru cavabdır. Your trousers have been ironed. Sənin deri, şalvarın ütüləndi. Doğrudur. Sorry for being late. I had a lot of works to do. Bağışlayın gecikdiyim üçün mənim deyir çoxlu əsərlərim var idi etməyə. O əsər demək olmaz. Burada artıq iş mənasında deyilib deyə works yox, work olmalı idi. Ona görə də 5 doğru cavab deyil, səhvdir. Düzgün cavabımız 3-lə 4-dür. Cavab C variantıdır. Baxaq 15-ə. Bad news don't make anybody happy. Doesn't make anybody happy olmalı idi. They lost several ships last winter. Ship sözünün təki cəmi eyni olan isimdir. Ona görə də ship olmalı idi burada. Cəmində də, təkində də. The apartment is empty. They haven't got any furniture. Furniture sözü sayılmır. Bəli, bu düzgün variantdır. The last hurricane damaged many roofs. Bu da düzdür. Roof sözü cəmlənir. Damlar mənasında. I am afraid I must pull out these teeth. Zis deyirsə tuz olmalı. Çünki zisdən sonra tək isim gəlir. Əgər tizi deyirsə dis olmalı idi. Ona görə də 5 səhvdir. Zisdən zətdən sonra tək isim işlənir. Tiz də cəmdir. 5 səhvdir. Deməli, düzgün cavabımız burada 3-lə 4-dür. 3-lə 4-də Y variantıdır. Bax 16-ya. Research, tədqiqat, shop, mağaza, glue, clay, coal, deməli daş kömür. Bizdən sayıla bilən istəyir, glue ilə coal sayılmır. Progress, inkişaf, tərəqqi, fikir, idea, fikir. Safety, hope. Bizdə bu countable istədiyi üçün biz progress ilə hope-u götürə bilmirik. Ona görə də B-ni də çıxırıq. Rice, oil, cousin, bag. Rice ilə oil bu cərgəni pozdu. Flat, trip, candidate, problem. Dördü də sayılır. Mənzil, qısa səyahət, deməli, namizət, bir də problem, hamısı sayılır. Luck, beer, scientist, coat. Beer sözü sayılmır, ona görə də düzgün cavabımız D variantı, doğru cavabdır 16-da. 17-yə baxırıq, düzgün cavab istəyir bizdən. We are going to get a new furniture for the living room. Furniture sözü sayılmır, a new furniture deyə bilmərik. Ona görə də A variantı səhvdir. Bizdən düzgün cavab istəyir. She brought two big luggages. Ləqiş sözü sayılmır. Müəyyən miqdar sayı ilə işlənməz və cəmlənməz. Bu baxımdan B variantı səhvdir. Ona görə də B-ni çıxırıq qalır. Baxaq indi C variantına. Love is like a physical pain for some people. A physical pain phrase şəklində hər yerdə rast gələ bilərsiniz. Bütün lüğətlərdə.
Pain sözü saymır, ama karşısında physical sözü gelirse article götürür. Ache sözü ama sayılabilir. I'll take a few paper with me for the flight. A few papers olardı. A few ile cemisiymişler. Onu gördü, D variantı səhvdi. They caught several fish that afternoon. Fish sözü balık növü kimi cəmlənə bilir. Ama bu zaman özündən sonra mütləq o növünün üzvlərini saymalıyıq ki, hansı balık növlərindən söhbət gedir. Adları salmon vs. belə yazılmalıydı yanında. Ona göre de Y variantı səhvdir. Cevab C variantıdır. Doğru cevabımız 17'de. Keçək indi 18-ci testimizə. 18-ci testdə bizdən düzgün yerli kalı istəyir. I've only had one week's holiday so far this year. Burada one sözündən sonra week söz apostrofesi olmalıydı. Çünki one gəlib, özündən qabaq təyin edici one-dır. Ona görə də A səhvdir. They have no respect for other people's property. Burada people digər insanlar deməkdir. Xalq deyil burada. Digər insan deməkdir. İnsanlar sözündə həmişə cəmdə olan isimdir deyə, person sözünün cəmi olduğuna görə, kökündən dəyişərək cəmlənin isim olduğuna görə apostrofesindən olmalıdır. Yəni s ilə cəmlənmirsə, biz ona bir dənə apostrof yanından apostrof qoya bilmirik. Yəni bir dənə s yanından apostrof istifadə edə bilmirik. Biz apostrof s istifadə edirik. Təkində də cəmində də. Çünki s apostrof o zaman istifadə olunur ki, o cəmdə olur və kökündə onsuz da s olur və yanına bir dənə apostrof istifadə edirik. Ancaq people, məsəl üçün, o kökündən dəyişərək cəmlənən isimlər, təki cəmi bir olan isimlər, onların kökündə məsələn s ilə cəmlənməyib deyə boşluq var və biz ora təkdə də cəmdə də apostrof s istifadə edirik. Xalq mənasında people sözü sayılır, cəmlənə bilir, amma burada xalq mənasında deyil, sadəcə digər insanlar mənasında gedir. Ona görə də B variantı səhvdir. He is always so rude. To be failedir burada. To be failin qısalmasıdır. Çünki özündən sonra görürsünüz mü? Always gəlib, zərf gəlib, so gəlib. Got gəlirsə, məsələn, olmaz. Ondan sonra E artikl gəlsə olmaz. Z artikl gəlsə olmaz. Çünki yerli kalla isim arasına heç vaxt bunlar girə bilməz. C variantı ona görə də səhvdir. We decided to go to John's after the cinema. Bu da absolute genitive case-dir. John Gill deməkdir. D doğru cavabdır. She has got a great imagination. Has got-du, got-un olmağından bəllidir ki, got gəlsə deməli bu olur, yəlikəl deyil. Bu baxımdan 18-də D variantı doğru cavabdır. 19-a baxırıq indi. 19-da carton yumurta qoyulan qabada deyilir. Süd qoyulan qabada deyilir, yəni qab olaraq onlara deyilir. Ona görə bir də a carton of milk. Kasanı biz burada nə ilə istifadə? Məsləhətlə, qumla kasa getməz, yəni onu deyə bilmərik. Südlə də carton işlənəcək, yəni a carton of milk görmüşəm hər yerdə. A bowl of sugar götürək indi. Vedrə ilə isə biz götürürük qumu. A bucket of sand. 3D. A piece of advice da həmişə bildiyimiz kimi belə götürülür. Ona görə də a carton of milk, a bowl of sugar, a bucket of sand, a piece of advice. Oldu D variantı doğru cavab. İndi keçək digər 20-ci testimizə. A glass of nə deyirik müəllimlər? Çokolad demirik. Çokoladsiz var özdə orada. Yəni, bu dənə şokoladdan söhbət gedir. Onu stakanla yəni, götürə bilmirik. Bread donu kimi, onion donu kimi. Ona görə də bir olur, S, bir S. Kilo of onions deyirik. Kilo ilə şokolad, orada box var. Boxu verərik şokolada. Breaddəki dilimlə olur, kilo ilə olmur. Ona görə də kilo of onions deyəcəyik. A box of chocolates, dənə şokoladdan söhbət gedir, şokoladdan. A loaf of bread. Deməli, bir S, iki A, üç B, 4D. 4D. Bəli, oldu D variantı. 21-ə baxırıq. The furniture from these countries. From these countries hissəsini aradan götürün. Götür. The furniture are not expensive. Olmalıdır. The furniture is not expensive. Bir səhvdir. Look. The leaves of the tree are falling down. Leaves ofdan əvvəlkindən uzaşır. Leaves sözü cəmdədir. R olacaq, düzdür bu. The juice in the bottles
iz fresh olacaq. İndi bottle hissəsini, yəni zərf hissəsini, zərfli hissəsini çıxırsınız. Orada olur, the juice are fresh olmaz, is fresh olar. Ona görə 3 də səhvdir. The smell of the flowers is pleasant. Oftan əvvəlkinin uzlaşır. Smell sözü təkdədir, ona görə də is olur, düzdür. Deməli, doğru cavabımız bizim burada 2 ilə 4-dür. 1-də olmalıydı, is not expensive. 4-də olmalıydı, 4 nədir? 3-də olmalıydı, is fresh. Ona görə də 2 ilə 4 doğru cavabdır. Bizim cavabımız A variantıdır. 22-yə baxaraq. Jim has never seen so much films deyə bilmərik. So much-dan sonra sayılmayan isim gəlir. A lot of films deməliyik. Çünki a lot films demirik. A lot zərfdir. Zərfdən sonra isim gəlməz. A lot of deyir isə də o kəmiyyət bildirən sözdür və ondan sonra films olardı. Amma burada of yoxdur. Ona görə də beni də çıxırıq. So interesting films deyə bilmərik. Çünki so-dan sonra sifət, sonra isim gəlməz. Olsaydı so interesting a film, bəli, bu doğru olardı. Yəni, köhnə quruluşa görə. Ona görə C-də səhvdir. Such an interesting film doğru cavabdır. Doğru, yəni, such-dan sonra artikel sifət, sonra tək isim gələ bilər. So films də deyə bilmərik. So zərfdir, so-dan sonra isim birbaşa gəlməz. Ona görə də D variantı doğru cavabdır 22-də. Keçək indi 23-ə. Choose the correct sentences in the positive case. Brains going to take part in the race. Baxın, going to take part in the race hissəsində hər hansı bir xəbər görürsünüzmü? Bir də yoxdur. Amma ikiyə baxırsınız. İkidə The Simpsons arrival surprised us. A young scientist's invention was accepted. Görsünüz mü? My neighbor's endless quarrel makes me nervous. Yəlik halda mübtədanın yerində durur. Sonra xəbər gəlməlidir. Gördünüz ki, burada to take məsdər hissəsidir. Ondan sonra to take part in the race hissəsində bir xəbər olmadığına görə biz burada bilirik ki, bu Brian is going to take part in the race. Yarışda iştirak eləməyə gəlir Brian. The Simpsons arrival surprised us. Simpsons sözü ailədədir. Ailədində isə apostrof olur. İki səhvdir. A young scientist's invention was accepted by the committee. Deməli, xəbər ikincisindən uzlaşır. Invention təkdədir, was accepted olacaq, düzdür. A young scientist sözündə də isə A artikulu təkdədir, scientist sözü də təkdədir, düzdür. My neighbor's endless quarrel makes me nervous. Neighbor sözü cəmdə olsa belə quarrel sözü təkdədir, ona görə də makes oldu. 4 düzdür, 3-dən 4 doğru cavabdır, cavab D variantıdır. Baxırıq 24-də. The management reduced the working week to 38 hours. Baxın burada, reduce sözündən sonra management reduced the working week. Görürsünüz, xəbər yoxdur. Deməli, the management has reduced olubdur. Has reduced, is reduced deyil. Çünki orada the working week var, tamamlıq var. Tamamlıq varsa, deməli, məlum növdür. Has reduced olacaq. Bir ona görə səhv, yəni yəlik hal deyil. İkiyə baxırıq. The hunter saw a lot of deer's tracks. In the snow. Çoxlu deyir maralların. Marallar sözünün təki cəmiyyəni oluşan apostrof esindən düzəlir. Tracks sözü də cəmdədir. Burada səhv yoxdur. Kids and Ted's hair is brown. Dediyim kimi, əgər o ikisinə də ayrı-ayrılıq dahildə olan isim sayılmayandırsa, biz onu təkdə verə bilirik. Kids and Ted's hair is brown. Doğru cavabdır. Benjamin's receiving the guests. Receiving sözündən sonra görürsünüz, xəbər yoxdur. Xəbər yoxsa deməli bu yəlik hal deyil. Benjamin is receiving the guests. Is receiving deyir. Yəni qəbul edir. Ona görə də bizim burada doğru cavabımız 2 ilə 3-dür. 2 ilə 3-də B variantıdır. 25-ə baxırıq. A lot of salt was found in the in sea water. Düzdür, burada heç bir səhv yoxdur. Çoxlu deyir, duz tapıldı. Dəniz suyunda. The number of people in the group has increased olmalıydı. The number of-dan sonra xəbər tək gəlməlidir. The collection of toys, the collection of toy cars was beautiful. Collection sözü təkdədir.
was beautiful, doğrudur. Different kinds of tea is sold in this store. Kinds of deyirsə də are sold olmalıdır. Ona görə də 4 də səhvdir. Düzgün cavabımız 1 ilə 3-dür. 1 ilə 3 də B variantıdır. 26-ya baxırıq. Bizdən təqsim istəyir. Phonetics, progress, glasses, kettle. Glasses ilə kettle pozdur. Lecture, mühazirə, frog, qurbağa, person, şəxs, videos. Artıq burada person, frog, lecture pozdur. Onlar təkdir, amma videos sözü cəmdədir. Yuxarıda da glasses ilə kettle cəmdədir. News, geese, sheep, mice. Mice ilə geese pozdur. Glasses, jeans, hospitality, housework. Bizdən tək istəyir bunları. Glasses cəmdədir, jeans cəmdədir. Ona görə götürmürük. Billiards, fish, movie, jewelry. Bunun hamısı təkdədir. Ona görə də Y variantı doğru cavabdır. Choose a line of nouns in the singular. Stairs, furniture. Təkdə olan isim istəyir. A variantında stairs var, çıxırıq. B variantında men var, tək cəmdə. Girls var, çıxırıq. Train, economics, knife, wealth. Saxlayırıq bunu. Dancer, pijamas. Pijamas varsa deməli bunu çıxmalıyıq. Polis var bir də orada. People sözü cəmdədir. Gardens cəmdədir. Deməli düzgün cavabımız bizim C variantı 27-də. İndi baxaq 28-ə. 28-ə görək bizdən nə istəyir. 28-də deməli olur. The exercises on this website are interesting. Bu səhifədə olan tapşırıqlar. Bunu saxlayırıq. Exercise söz cəmdədir. Are interesting saxlayırıq. Burada heç bir səhv görmədim. We need some glues for fix this vase. Clay sözü sayılır. Ona görə ki, səhvdir. I bought 3 bottles of mineral water for our picnic. Heç bir səhv yoxdur, iş doğrudur. The waiters in this restaurant, waiters sözü cəmdədir. In this restaurant hissəsinə çıxın. Are very professional olmalı, waiters sözü cəmdədir. Ona görə də 1 ilə 3 doğru cavabdır, 1 ilə 3 də C variantıdır. Baxaq 24-də. 29-a baxaq indi, 24 dedim. I have heard strange stories, stories sözü cəmdədir, eynlə verə bilmərik. I bought some shelves for glasses. Stakanlar üçün bir neçə rəflər aldım. They have some chickens and a few sheep. Sheep sözü cəmlənməz. Səhvdir. The wolves chased the deer for several miles. 400-dür, heç bir səhv yoxdur. Ona görə də 2 ilə 4 doğru cavabdır, A variantıdır. Deməli, 1-də story sözü cəmdə də artikl olmaz. 3-də isə ship sözü kökündən dəyişirik cəmlənən isimdir. S şəklisi verib cəmləyə bilmərik. Ona görə də 3 səhvdir. Doğru cavabımız 2 ilə 4, A variantıdır. 30-a baxırıq. Choose a noun with the right plural, düzgün cəmlə seçin ismi. Heroes, loves, choice, salesman olmalıdır. Yəni, kökündən dəyişirək cəmlənir bu mən sözü. Ona görə asəfdir. Nomans doğrudur. Çünki buradakı mən sözü nomans sözünün tərkibidir. Yəni, mürəkkəb isim deyil. Bu sadə isimdir. Serious, tease, sisters-in-law. Keçək, benches. Mice olmalıdır, mouse-us yox. Amma siçan var, ha, o kompüterin siçanı. Onu belə eləyə bilirik. Yəni, bunu mouse-us deyə bilirik. Army sözünün cəmi isə armies olmalıdır. E-S. E, armies olmalıdır. Y, orada ixtisar getməlidir. I hərfi istifadə olunmalıdır. Sonra S gəlməlidir. Çünki Y-dan əvvəl samit gəlib. Samit gəlsəydi, hə, elə-eləmək olardı, amma burada samit gəlib. M. Flowers. Düzdür. Bir də nami sözü burada pozur. Matches. Women's. Women's sözünün təki cəmi eynidir. Heç vaxt belə cəmlənməz. Kökündən dəyişirək cəmləri. Baxırıq, wives olmalıdır. V-lə. Sonra baxırıq, houses düzdür, lice olmalıdır.
Hə, wife sözü düz belə də yazıla bilər. Houses doğrudur. Lies olmalıdır. Kilos. Lies olmalıdır. Orada bir dənə lies pozdur. Deməli bizim düzgün cavabımız burdan B variantıdır. B variantı doğru cavabdır. Düzgün cəmləmə forması odur. Baxırıq 31-ə. 31-də ship sözü kökündən dəyişərək cəmlənən isim olduğuna görə ship apostrofes olmalıdır. Sonra at the dentist at 11 o'clock. Bu doğrudur. Burada heç bir səhv görmədim. My brother has taken his dog for a walk. Çünki has taken ne oldu? Taken'dan sonra görürsünüz mü? İsim gəlməyib. Bir də deyə bilərdim. Məsəl üçün my brother's taken bag. Aparılmış çantası. Is deyək ki delivered. Göndərildi. Belə olsaydı, hə, mürəkkəb burada artıq yerli kəl olardı. Amma burada my brother has taken-dı. Çünki ondan sonra bir xəbər gəlməyib. Bir də ki, taken-dan sonra isim gəlməyib. Jane's swollen eyes frightened us. Süzülmüş gözləri Jane'in, deyir, bizi qorxuzdu. Ona görə də 4 doğrudur. Deməli, 2 ilə 4 doğrudur. G variantı doğru cavabdır. Başlayıq 32-ci testdə. People believe that ships made of an iron would sink. Iron sözü dəmir mənasında sayılmır. Ona görə də bir səhvdə an iron yox, eləcə iron olmalıdır. Ütü deməkdir an iron. Burada deyir ki, dəmirdən düzəldilmiş gəmi. İnsanlar inanır ki, dəmirdən düzəldilmiş gəmi bata bilər. Burada da dəmir deyil, ütü mənasında verirlər. Let's get a paper and see what's on at the cinema. Pepe burada qazet mənasında verilib, ona görə də ki, doğrudur. Hamlet is one of the Shakespeare's most famous works. Əsərlərindir, ən məşhur əsərlərindən biridir. Hamlet 3 doğrudur. I had so many fantastic experiences on my trip to Japan. Experience sözü təcrübə mənasında sayılmır, amma sərgüzəş mənasında sayılır. Və so many deyir isə də burada experience sözü cəmlənməlidir. Həm də burada sərgüzəş mənasında gedir. Ona görə də 4 səhvdir. My father is getting a few grey hairs now. Atamda deyir, əmələ gəlir bir neçə ağ tük saçın deyir. Və 5 doğrudur. Deməli, 2, 3, 5 doğru cavabdır. 1-də olmalıdır eləcə iron. 4-də olmalıdır experiences. Burada artıq deməli sərgüzəş mənasında işlənir. Bu baxımdan 2, 3, 5 doğru cavabdır. Cavab D variantıdır. Keçək digər səhviyə. Deməli, the Jefferson's yard ailə adıdır. Ona görə də burada doğrudur bu. Mr. Brown's colleague. Deməli, Mrs. Browns deyiriksə də burada deməli bir dənə adamdan söhbət gedir. Mrs. Mr. falan bularsa apostrofes olur. Ona görə də ki, səhvdir. Üçə baxırıq. A few days work. Bir neçə günün işi düzdür. Üç. Çünki a few aiddir days sözünə. Days sözünü də cəmdə verir apostrofunu. Ona görə də üç doğrudur. My brothers-in-law received olmaz. My mother-in-law apostrofes olmalıdır. Çünki yerli hal bunlarda sona qoşulur. Cəm şəkilçisi birinci komponenti qoşulur. The dog's tails, itlərin quyruqları. Ona görə də 5 doğrudur. Deməli, burada düzgün cavab 1-dir, 3-dir, 5-dir. 1, 3, 5-də A variantıdır. Sayılə bilməyən isim soruşur bizdə burada variantda. Deməli, bush cəmdədir. Garage, tullantı sayılmır. Anger sayılmır. Carpet gəbə sayılır. Freedom azadlıq sayılmır, steel, polad sayılmır, carrot sayılır, yəni tərəvəzlər sayılır bütöv halda. Orange sayılır. Rickets, aerobics, caviar, help. Chair, chair sözü dedə pozur. Cruelty, article, bill, lady. Bizdən uncountable soruşur, o da C variantı doğru cavabdır 34-də. 35-ə baxırıq. 35-də isə there were a lot of sheep in the yard, but there were not many goats.
Bu doğru cavabdır. Saxlayırıq bunu. There are many ships. Ships sözünü cəmləyirlər bunu çıxırıq. There are a few sheep in the yard, but there isn't many goats. Isn't many goats deyə bilmərik. Goats sözü cəmdədir. Ona görə də there aren't, weren't belə deyərik. Are not olmalıdır. Çünki birinci tərəfdə deyil are-dır. There were many ships. Yenə ship-i cəmləyiblər. Ona görə də səhvdir. There was a lot of sheep deyə bilmərik. Çünki was-la yəni qoyun sözü cəmdə işlənməz. Bu baxımdan səhvdir. Düzgün cavabımız burada A variantıdır. Keçirik indi digər testimizə. 36-cı testimizə baxırıq. 36-cı testimizdə was deyə many guests olmaz. Were deyə many guests olar. Bir səhvdir. Çünki söz orada cəmdədir. Onu da biz xəbəri vozuna yox, vönə verməliyik. Bu nədir? There were many guests olmalıdır. Onu da sual eləyəndə və deyə olmalıdır. London has a lot of beautiful buildings. Yəni xəbər mübtədələ uzlaşır. London sözü də təkdədir. Ona görə də bu doğru cavabdır. She saves a little money every month. Düzdür. Biraz pul saxlayır. She has only a few olmalıdır. Only-dən sonra miqdar bildirən, yəni kəmiyyət bildirən a few, a little gəlirsə də e artikli ilə olmalıdır. Əgər kəmiyyət bildirirsə. A few da həmçinin few həmişə a few ilə olmalıdır. Ona görə 4 səhvdir. Deməli, düzgün cavabımız 2 ilə 3-dür. 2 ilə 3-dür C variantıdır. How many people is coming to the party deyə bilmərik. People sözü cəmdədir. The a lot of people are coming to the party cümləsinin sualıdır. How many people are coming to the party olmalıdır. Jill gave Jack an advice about climbing hills. Advice sözü sayılmır, an ilə işlənməz. For the first course, we took some soup. Birinci kursda biz biraz sup vardıq. 3 doğrudur. Can you give me a hand with my luggages? Luggage sözü sayılmır, S-nə verilməz. There is a lot of rubbish in the chicken. Kitchen, sorry. Rubbish, tullantı, zibil deməkdir. Ona görə də sayılmır, zərizlə olur. 5 doğru cavabdır. 3 ilə 5 doğru cavabdır, qalanları səhvdir. 3 ilə 5 də Y variantıdır. Gəl indi 38-ə. Bizdən düzəltmə isim istəyir. Conclusion. Babysitter. Babysitter pozur, mürəkkəb isimdir. Eggplant pozur, mürəkkəb isimdir. Street sadə isimdir. Neighborhood. Neighborhood. Düzəltmə. Beard. Rationalism. Eyelid. Burada artıq gördüyünüz kimi sadə isim var, düzəltmə isim var. Bizdən nə istəyir? Düzəltmə isim istəyir. Ona görə də eyelid sözü mürəkkəb olduğuna görə biz bu variantı götürmürük. B variantında da gördüyünüz kimi beard sadədir. Eyelid mürəkkəbdir. Digərləri düzəltmədir. Bizdən düzəltmə istəyir. River sadə, skin sadə. Çıxırıq bu variantı. Rudeness, membership, inventor, depth. Deməli, hamısı düzəltmədi. Ona görə də D variantı doğru cavabdır. Wallet, elbow, servant, raindrop. Raindrop sözü artıq burada mürəkkəbdir. Ona görə də elbow sadədir, wallet sadədir, servant düzəltmədi. D variantı doğru cavabdır. 39-a baxırıq indi. Bizdən düzəltmə isim istəyir. Ship sadə, lamp sadə. Çıxırıq bundan. Deməli, harada sadə var, çıxırıq gözümüzə dəyən. Sofa sadədir. Sonra sunshine mürəkkəbdir. Birthday mürəkkəbdir. Editor in chief mürəkkəbdir. Deməli, bizim burada düzgün cavabımız argument. To argue, argument. Ownership. Owner, ownership. Reference, to refer, reference. Long lengths. Deməli, C variantı düzəltmədi. Baxırıq 40-a. So little passions. Passions sözü sayılmır, little ilə işlənir. So-dan sonra da little istifadə olunur və yaxud much istifadə olunur, əgər sonra sayılə bilməyən isim gəlirsə.
Bir ona görə doğru cavabdır. İkiyə baxırıq. A good piece of news deyə bilmərik. A good piece of news deyə bilmərik. Ancaq good piece of news deyəcəyik. Çünki piece sözü cəmdədir. Biz onu iyi artikulunla necə işlədək ki? A few raindrops doğrudur. Söhbət buradan, burada drops-dan gedir. Həmişə xəbərlə mübtədəni uzlaşdıranda mürəkkəb isimdə ikinci ismə fikir verirsiniz. O deməli sözönlü mürəkkəb isimləri çıxmaq şərti ilə. Üçə baxırıq. A few raindrops. Many job applications. Many-dən sonra job applications sözü. Application sözü cəmdədir. Doğrudur. So many purple flowers olmalıydı. Flower sözü cəmdə olmalıdır. Many-dən sonra cəm isim gəlir. Ona görə 5 səhvdir. 3 düzdür. 4 düzdür. 1 düzdür. 1, 3, 4. 1, 3, 4 D variantı. Baxırıq indi, yenə deyəli ki, alın düzgün variantını istəyir. The plumber's tools were rusty. Julia has got 3 weeks holiday. 3-dən sonra gördüyünüz kimi week sözü cəmdə olmalıdır. Weeks apostrof kənardan qoyulmalıdır. Çünki yəli kallı olan isim, yəli kallı olan isim birinci özümdən əvvəl gələn təyin edici ilə uzlaşır. Week sözü cəmdə olmalıydı. 3 sözü o week sözü ilə uzlaşmalıdır. Və weeks apostrof olmalıdır. The articles been published several times. Has been published burada. Yəli kallı deyil, indiki bitmiş zamandır. The text is very long. Very gərsə bilin ki, o yəli kallı deyil, çıxın onda. The children's toys are all over the room. Children sözü kökündən dəyişirək cəmlənin isim olduğuna görə apostrofisi olmalıydı. Ona görə də düzgün cavabımız bizim burada. A variantıdır. Yəli kallı A variantında doğrudur. Bizdən sayılə bilən isim istəyir. A variantına baxırıq. Gəlin indi biz sayılmayanları çıxaq. Courage sayılmır, çıxırıq onu. Confidence sayılmır. Chemistry sayılmır. Sonra furniture sayılmır. Wisdom sayılmır. Deməli düzgün cavabımız bizim Y variantıdır. Bottle, banana, chicken, paper. Paper qəzet mənasında sayılır bilirsiniz. Wisdoms deyə bilmirik. Ondan sonra Y variantı doğru cavab deyə variantı. 43-ə baxırıq. Choose the line of countable nouns. Sayılə bilən isim istəyir bizdən. Humidity, student, dream, applause. Bridge, desk, hospital, storm. Enjoyment, psychology, letter, piano. Leaf, aggression, blood, accident. Pride, flower, golf, finger. Deməli, pride, flower, golf sayılmır. Aggression, blood sayılmır. Enjoyment, psychology sayılmır. İndi burada humidity sözü A variantında o sayılmayan isimlər qrupuna aiddir. Deməli, bridge, desk, hospital, storm. Storm sözü sayılır. İstisna sayılan isimlərdəndir. Ona görə də bridge, desk, hospital, storm sözü sayılan isimlərdir. Ona görə də B variantı doğru cavabdır. Baxaq indi 44-də. 44-də deməli poultry, lice, dominoes, baxaq, police, waitress. Bizdən cəm isim, düzgün də, ümumiyyətlə cəm isimləri soruşur. Oyun adlarının sonu S-lə bitsə də cəm sayılmır. Ona görə də 2 səhvdir. Sonda 2 dənə S varsa da o isimlər tək isimdir, cəm isim deyil. Ona görə 3-də, yəni 2 ilə 3 cəm deyil. Poultry, lice, police, 3-ü də cəmdir. 1, 4, 5 doğru cavabdır. Cavab C variantıdır. Bizdən düzgün cavab istəyir. A variantında lips olardı. B variantında tables düzgündür, goods düzgündür. Curtain sözü C-də təkdir, louse təkdir. Tees, shoulders olardı, vegetables olardı. Happiness sözü sayılmır. Deməli, bizim düzgün cavabımız burada B variantıdır. Choose a line of the nouns referring to feminine.
Yəni qadınlara məxsus olan ankul əmi deməkdir. Sonra Nice Police Woman Poetess. Burada bull kişi cinsinə məxsusdur. Sonra nephew kişi cinsidir. Sonra fazla kişi cinsidir. Uncle kişi cinsidir. C variantı doğru cavabdır. Burada qadınlara məxsus olan C variantı doğru cavabdır. Düzgün variant istəyir. I have to solve some math problem. Problems olardı. Problem sözü sayılır. Sondan sonra tək isim işlənməz bu qaydada. Cəm isim işlənməlidir. Bir də sayılə bilməyən isim işlənməlidir. Could you bring me that books I left in the garden? Z-dən sonra cəm isim gəlməz. Zos-dan sonra cəm isim gələr. Z-dən sonra gələr. Z-dən sonra cəm isim gəlməz. Bu baxımdan B variantı səhvdir. They have had a lot of homework. A lot of olmalıdır. A lot yox. A lot of. Ona görə də C variantı səhvdir. How many bottles of water? Müəyyənədən sonra cəm gəlməlidir. Bottles olmalıdır. Ona görə də səhvdir. She has got a few minutes before her bus leaves. A few minutes doğrudur. Y variantı doğru cavabdır. 48-ə baxırıq indi. They gave us a useful information deyə bilmərik. Information sözü sayılmır. They gave us a good piece of advice. Doğru cavabdır. Piece aiddir oradakı artikl. Advice aid deyil. C variantında news sözü sayılmır. E artikl ilə verilməz. D variantında a lot of information olar. Information sayılmır. Ona görə də D variantı səhvdir. E artıqlı ilə də pieces işlənməz. Ona görə də Y variantı düzdür. Səhvdir. Bizim düzgün cavabımız B variantıdır. A good piece of advice. A variantında article ilə information işlənməz. C variantında news sayılmır. Information article işlənməz. D variantında information sözü cəmlənməz. Y variantında pieces sözü ilə E article işlənməz. Ona görə də Y variantı səhvdir. Cavab B variantıdır. There is some new bars of soap olardı. There are some new bars of soap olardı. Would you like some honey on your toast? Burada heç bir səhv yoxdur. Keçək digərinə. Amma A variantında bars olmalıydı. Samdan sonra sayılan isim cəmdə olur. How many cups? Minidən sonra sayılan isim gəlir və cəmdə gəlir. Mini cups olmalıydı. Would you like an ice in your drink? Buz sayılmır. Ona görə də bunu çıxırıq. European invaders stole a lot of gold. Gold sözü sayılmır. Ona görə də burada gold olmaz. Ona görə də A variantında yəni Y variantı da səhvdir. D variantında ice, buz sayılmır. Onu çıxırıq. C variantında caps olmalıdır. B variantı doğru cavabdır. A variantında da there are some new bars of soap olmalıydı. Ona görə də düzgün cavabımız bizim burada B variantıdır. Baxaq indi 50-yə. Some problems on mathematics were solved with difficulty. On mathematics hissəsini ortadan götürün. Problems were solved. Düzgündür. The traffic police in our street try to be polite to the drivers. In our street hissəsini çıxın. Baxın, ortadan o yer zərfini çıxırsınız. Qalır, the traffic police try to be polite. Polis sözü cəmdədir, düzdür. The information in the papers are both the crime in our town. In the papers hissəsini çıxırsınız. Informationın are yox, is olmalıdır. Ona görə də 3 də səhvdir. All the news, oldan sonra tək isim gəlirsə, xəbər təkdə, cəm isim gəlirsə, xəbər cəmdə olmalıdır. Ona görə də was given by us olmalıydı. Some problems on mathematics were solved with difficulty, düzdür. Police try, düzdür. Deməli, 1-2 doğrudur, 3-4 səhvdir. Cavab D variantıdır. Laura's and Maria's parents olardı. Çünki ayrı-ayrı apostrof qoyulubdur. Parent sözdə deməli, hərəsinin özünün ayrı valideyni var. Ona görə də bir səhvdir. 2-yə baxırıq. Ted's and John's hair. Hair sözü sayılmır. Ona görə doğrudur. David's and Jack's hats. Hər ikisinin ayrı-ayrı şləpaları var. Doğrudur. Mike's presence.
Mike apostrof s olmalı. Sonu s ile biten isimlerin yəli kalı ya bir apostrofla ya da bir dənə ya da apostrof s ilə düzəlir. Burada Mike sözü ilə Mike apostrof s olmalı. Ona görə 4 də səhvdir. Düzgün cavabımız bizim burada 2 ilə 3-dür. 2 ilə 3 də B variantıdır. 2 kilometers distance deyə bilməli. Çünki kilometre sözü özündən əvvəl gələn sözlə uzlaşmalıdır. 2 2 olduğu üçün kilometre sözü cəmlənməlidir. Cəmlənirsə də deməli kilometres apostrof kənardan qoyulmalıdır. A year's happens. Düzdür. Year sözü E artikliyindən uzlaşır və təkdir deyə apostrof S olmalıdır. This ship's wool deyə bilməli. This ship's sözünün təki cəmi bir isimdir və apostrof S olmalıdır. Ona görə 3 səhvdir. A hundred years history. 100 ilin yəni 100 ilin tarixi. A hundred, a thousand, a million. Üçü də bunlar e artikli ilə, a trillion e artikli ilə verilir və yanındakı isimlər cəmdə olur. O e artikli onun özünə aiddir. 100, 1000, 1 milyon mənasındadır. Onun yanında mütləq sayıla bilən cəm isim istənilir. Ona görə də 400-dür. 2 ilə 4 doğru cavabdır. A variantında s apostrof olmalıdır. A nədir? 1-də s apostrof olmalıdır. 3-də isə yenə də apostrof s olmalıdır. Ona görə də düzgün cavabımız 2 ilə 4-dür. 2 ilə 4-də C variantıdır. 53-ə baxırıq indi. 53-də there are plenty of sugar, but we need some more coffee. Saxlayır, burada heç bir zira ilə olmaz. There is plenty of sugar olardı, çünki sugar sözü sayılmır. I don't have much time to speak to you. Mənim deyir, çox vaxtım yoxdur səndən danışım. Mathematics is not very easy to understand. Elmadı kimi xəbər təkdə tələb edir, ona görə üçdə düzdür. His clothes were very old-fashioned olmalıydı, ona görə 4 səhvdir. 2 ilə 3 doğru cavabdır, cavab D variantıdır. We need to buy many new computer equipment. Equipment. Many ilə cəm isim işlənir. Bunu atırıq. Could you give me some information about the English course? Some information işlənə bilər. Çünki some-dan sonra sayılmayan isim, bir də sayılan cəm isim işlənə bilər. There are many clothing stores in the mall. Söhbət burada stores-dan gedir. O da many ilə işlənib. Bəli, doğrudur. 3. I have many homeworks deyə bilmək. Homework sözü sayılmır, cəmlənmir. Much homework deyərdik. Ona görə 4 səhvdir. 1 ilə 4 səhvdir. 2 ilə 3 doğrudur. 2 ilə 3 də A variantıdır. 55-ə baxırıq. Can I borrow two sugar deyənməli sayılmır. A lot of olmalıdır sugar olmaq üçün. Çünki əgər özündən sonra isim gələcəksə of ilə işlənir. A few ilə sugar işlədə bilməli. A few sayıla bilən cəm isimdən işlənir. E artikli ilə da yenə sugar istifadə edə bilmərik, çünki sugar sözü sayılmır. Qaldı D variantı, can I borrow some sugar? Bu baxımdan D variantı doğru cavabdır. Baxaq indi, if you want to speak English, you should spend time practicing every day. Baxın, time sözü burada zaman mənasında verilir. A time deyə bilmirik, qarşısında sifət yoxdursa. Two time deyə bilmirik, sayılmır. Many time deyə bilmirik, sayılmır time sözü. Sayılan forması ilə deyə bilərik, amma bu sayılmır. Some time, biraz vaxt lazımdır deyir. D doğrudur. Few ilə da time, zaman mənasında, yəni zaman mənasında sayılmır deyə few ilə işlənmir. Few, sayılan cəm isimdən işlənir. O baxımdan 56-da düzgün cavab D variantıdır. There is such much smoke coming out of the chimney. Chimney. Sacdan sonra maç işlənməz, sacdan sonra a lot of işlənir. Mr. Shaver takes only a little minutes to shave. Takes only a little minutes deyə bilməli. Only a few minutes olmalıydı. Minutes sözü cəmdədir. Ona görə də bu yəni düzgün hesab olunmur. A little yox, a few istifadə eləməliyik. Ona görə iki səhvdir. He threw some stones at the monkeys. Daş mənasında, yəni dənə daş mənasında sayılır, amma material kimi sayılmır stone sözü. 3 doğrudur, çünki meymunlara daş atır. We saw a few cows in the field. Doğrudur. 3 ilə 4 doğru cavabdır. Cavab C variantıdır. Sonra baxırıq 58-ə. Bizim isim istəyir. Attentive diqqətlidir.
Ondan sonra employee, clerk, bunlar saxlayırıq. Polite. Ondan sonra lay. Sonra prefer. Hamısı fiildir. Düzgün cavabımız bizim burada. Clerks, customer, employee. B variantı olan bizden isim istəyir. İsimdir B variantı. Düzgün, yəni isim olan cərgəni seçin deyir. Ugly, sifətdir. Sonra quickly, zərfdir. Sonra perfect, sifətdir. Early, sifətdir, zərfdir. Inhabitant, hardship, fight. Üçü də isim olduğu üçün D variantı, 54-dür, doğru cavabdır. 60-a baxırıq. Some of the milk was spoiled, düzdür. The price of these jeans are reasonable. Söhbət price-dən gedir, is reasonable olmalıdır. The boy who won 2 medals is a friend of mine. Doğrudur, heç bir səhv yoxdur. Medaldan olan mənim dostumdur. Generally, measles lasts about 2 weeks olmalıdır. Lasts. Çünki xəstəlik yadlarının xəbəri təkdə olur. Bu baxımdan, deməli, 3 doğrudur, bir də 1 doğru. 1 ilə 3 doğru cavabdır. Cavab A variantıdır. Baxaq 61-ə. 61-də politics has made olmalıdır. Burada söhbət burada siyasətdən gedir, elm adı kimi gedir. Ona görə də bir doğrudur. Bir səhvdir, has made olmalıdır. What do scientists know today about elements? Burada heç bir səhv yoxdur. Those trousers are made of wool. One of my sisters are going on a trip to France. Deməli, are made of wool. Zosundan gəldi. What do scientists know today about elements? Bu, sonra baxırıq indi burada. İki düzdür. Ondan sonra 3 düzdür. One of my sisters are going on a trip. Are going on a trip deyə bilməri yaxı. One of uzlaşmalıdır xəbər. Is going on a trip in trip to France olmalıdır. Deməli, düzgün cavabımız burada. 2 ilə 3-dür. 2 ilə 3-də D variantıdır. Videonun ikinci hissəsini, bundan sonra ikinci hissəsini göndərəcəm. Gələn videoda görüşmək ümidi ilə sağ olun.